Mbabu modə dünyasına təqdim edir. Yaraşmağına baxıram, heç qiymət və yaxud keyfiyyət, əsasən yaraşmaqdır. Görürsən, mənim nə dedim? Fiqurası yaxşı olsun, fərqi yox kiminsə nə çəsti yoxdur. İnsanların yayda ən vacib keçilməz aksessuarlarından biri günəş eynəkləridir. Bəs görəsən bu il nə cür eynəklər dəbdə olacaq? Havaların isinməsi ilə bağlı olaraq eynəklər də artıq aktuallığa başlayıb da, belə ki 2011-ci ilin dəbdində əsasən geniş çərçivəli olan eynəklər dəbdə olacaqdır. Belə ki bu il xanımlarımız əsasən aksesuarlı, daşlı, qaşlı eynəklərə üstünlük verə bilərlər. Çünki 2011-ci ilin əsas dəblərindən biri də mess aksesuarlı, daşlı qaşlar, eyniklər olacaq da. Həmçinin bu il e, pişik gözlü eyniklər dəbdə olacaq. 60-cı illərin tərsizdə var, Marilyn Monroe tərzində var. Eyniklərdə bir az belə uzun soq eyniklər var. E, sonra klassik, e, yəni həmişə olduğu kimi qara eyniklər var. Yəni çox balaca deyil eyniklərin şüşələri, bir az orta həcmdə var və birəs böyük də var. Daha keçən il daha çox böyük eynəklər dəbidi. Kişilər klassik eynəklərdən vaz keçməyəcək. Xalq arasında polis, pilot modeli də yatandan eynəklər kişilərin seçimlər arasında olacaq. Kişilər üçün də dediyim tərzdə, yəni klassik eynəklər var. Yəni, 60-cı illərin tərzi var, 70-ci illərin tərzi var bu eynəklərin. Bunu əyani göstərmək daha rahat olardı. Amma ki avangard tərzində də eynəklər var bir az amma həmişə şey olduğu kimi, yəni artıq bu neçə ildir var ki, ə, yəni moda dilində buna politsey ski açıq deyirlər. Yəni ki, o tərzdə gözlər çox populyardır kişilər üçün. Yəni bunlarda müxtəlif şüşəli, tünd, açıq, xameleon, qara və ya fərqli rəngli ola bilər. Bəs görəsən, eynə çalarkən nələrə diqqət yetirilməlidir? İnsanlar eynəyin qiymətinə yoxsa keyfiyyətinə üstünlük verirlər? Eynəyin marka olmasının sağlamlıq baxımından nə əhəmiyyəti var? Bu il aksesuarlı, qaşlı eynəklərə daha çox üstünlük veriləcəkdir. Eləcə də bu il şiş gözlü eynəklər üstünlük təşkil edəcək. Eynəklər dəbliyə yanaşı həmçinin sağlamlığın atributudur. Belə ki, qəhvəyi şüşəsi olan eynəklər əsasən gözdəki yorğunluğu aradan qaldırır. Həmçinin qəhvəyi rəngli şüşəsi olan eynəklər çək gözlər üçün daha çox əlverişlidir. Yaşıl rəngli eynəklər isə gözləri sakitləşdirir və görməyə xüsusi kömək edir. Belə ki, qırmızı və sarı rəngli eynəklər göz daxilində təzyiqə mələ gətirər, sinirlərə mənfi təsir edir. Öcəyinə inansınız? Ucuz. Çikik? Şey Yox. Yəllaşma, yəllaşma. Əsas evet. yer aşma. Ha, qiarəçə alırıq da. Keyfiyyət heç süğunəmdir. Yox. Polaroid xüsusiyyətinə malik günəş şüalarını qıran, gözü qamaşdırmayan Susi ilə avtomobil idarə edərkən gözləri rahatlatan eynəklər daha məsləhətlidir. Markası nə olursa olsun, onların ən azından bu xüsusiyyətləri daşıması vacibdir. 2011-ci ildə kişilər əsasən klassik eynəklərə üstünlük verəcəklər. Belə ki, bu il polis və pilot adı kimi tanınan eynəklər aktivlik təşkil edəcəkdir. Eyni zamanda xanımlarımız əsasən dörd bucaqlı eynəklərə üstünlük versinlər. Çünki bu il Lady Gaga tipli bu eynəklər dəbdə olacaq. daşlıqla belə xoşlayıram geymək. Geniş olsun, daşlıq qaşaz olsun. Qarşılı olsun, qəşəng bərbəzəy olsun. Moda dünyasında bu dəfəki mövzumuz isə hər bir gənc qızın rüyalarını bəzəyən gəlinliklərdir. Gəlinlik geymək, bəyazlar içində yeni bir həyata başlamaq bütün qızların arzusudur. Bunun üçün toyuncəsi bütün qızları seçmək məsələsində böyük bir təlaş bürüyür. 2011-ci ildə yenə də bir-birindən fərqli, müxtəlif gəlinlikdə onlar dəbdə olacaqdır. Belə ki, bu ilin əsas favorit rəngləri ayvarı, yəni fil sümmü rəngləri dəbdə olacaqdır. Eyni zamanda e, Swarovski daşlarından hazırlanmış, atlasdan, e, tültdən hazırlanmış paltarlar daha da üstünlü təşkil eləyəcəkdir. Ayvarı rəng, yəni fil sümmü rəngli paltarlardan istifadə etsələr, daha dəbdə görünərlər. Keçən ilkinə nisbətən daha da dəyişilib deməli biçim qaydaları dəyişilib. Daha klassik formada, daha bir az bədənə yatumlu gəlinliklər də bəldədim. Gəlinliklərin rəngində də daha ağla kombinə edilmiş rənglər var. Məsələn, ağla yasəmən var, ağla məsələn narıncı var, ağlan, çəhra var. Bunlar adətən qız toyuları üçün nəzərdə tutulur. Elə buna görə də ilin toyu kimi tanınan İngilis kraliyet ailəsinə gəlin gedən Kate Middleton uzun zamandır modeliyerlər arasında müzakirə mövzusu olmuşdu. İngiltərənin Mary yəni, Kleidçasının geyiminə gördüsə, nə qədər sadə bir çimdir, nə qədər, yəni orada da çox gözəl əl işləri işlənmişdir, amma qabarıq yox, çox sadə. Yəni qollu da var, dekolte də var. Amma yenə də deyirəm çox açıq saçıq gəlinliklər çox da populyar deyil. Yəni bir eş qapalılıq var. Bəs görəsən son illərin ən dəbdə olan gəlinlikləri hansılardır? Qızlar gəlinlik seçərkən nəyə diqqət etməlidir? Bu il dünyanın mədəni yerləri də artıq çox sadə paltarlara üstünlük verirlər. Belə ki, gördüyünüz bu paltar şampan rəngindədir və heç bir aksessuardan, heç bir qaşdan istifadə edilməyibdi. Və bu il əsasən paltarlarda uzun paltarlar, əsasən İspan stili paltarlar dərdi olacaqdır. Eyni zamanda Swarovski daşlarından hazırlanmış taclar xüsusilik təşkil edəcəkdir. Paltarlar bu il uzun, ümumiyyətlə son illər paltarlar uzun paltarlar dərdi hesab olunub. Yəni onlar paltarın ətəyi ilə bir ölçüdə olan paltarlardır və e, e, ta, taclar isə həm e, obyum e, geniş, həm də kiçik e, taclardan istifadə etməyə olurlar. Bədən quruluşu dörd bucaqlı olan xanımlar əsasən belə büzməli paltarlara üstünlük verirlər, çünki həmin paltarlar xanımların belini daha incə göstərəcəkdir bədən quruluşu kök olan xanımlar isə düz paltarlardan nə qədər qaçsalar o qədər yaxşıdır. Boyu balaca olan xanımlar isə güpürlü, geniş ətəkli paltarlardan qaçmalı, qaçmaları məsləhət görünür, çünki həmin xanımlar, həmin paltarları geyindiyi təqdirdə boyları hətta balaca görünəcək. Mütləq gəlinlik seçəndə bədən quruluşuna fikir vermək lazımdır. Yəni çox incə bəlli bir xanımdsa, Nərmənazə xanımdsa, bu, yəni çox qabarıq gəlinliyi geyinə bilər. Ancaq məsələn, gəlin gəlin yəni biraz dolu bədənli xanımdsa, çox ö, böyük ətəkli gəlinliklər qətiyyən geyilməz və qısa boylu xanımlar da çox yəni böyük enli gəlinliklə geyinməməlidir. Çünki bu boyu daha da balaca görsədir. İm bavud moda dünyasını təqdim etdi. Dizaynda dünya trendlərini və sərgiləri yaxından izləyən Embaud bütün yenilikləri və müasir tendensiyaları istehsal etdiyi mebelə tətbiq edir. Mebeldə dəbizi izləmək istəyirsinizsə, Embaud-a gəlin. Embaud müasirliktir.